Narx 12-ci köçə, 12-ci köçəni az tatdım. Buna 7-ci köçəni yəmin də alıb. Yolda tövülətmə, musulla tövülgün, qoşunələr alıb çıxan iləni yox, məşinə yox, yalıb çıxıb tazıladıq. Məşinə olsa şunu tazılaydılək, özüzlə cüktöp edilək. Buna cittan ıptıra deyəm. Bunun cittinə baldar kəsəl bola deyəm, özüzün deniz oluğuzdur, gerək qo. Bundan qarayım, buna musurdu, buna ona. Məşinə bir vey vey uşuqlarqa. Cevuşul boyunca türəyir evi. Buna qarab, buna xoşunlar digə, buna cittan getdi. Buna 7-ci köçə buna ol. 12-ci köçə minin 7-ci köçə yok və biz. Buna qılaylardı qılaqlarına. Xoşunlar iləni yox çıxardı eşki. Öz küçü minin. Cərdən beri gəndir, cərdən beri işte. Buna qılaqlarına qılaylardı qılaqlarına. Ne qılaqız. Teknika yok. Na 4 gün olur da. Kanalçılar tazıla otat. Bunların işçilerin. Hazır akıl sene 10 yaka çürük onu kesin. Az gelip cancaldaşsam sen atayla otasın. Bizim akıvuz var na kanaldan bu yağında. Kalanda çok övüz de. Temin değil var. Bunun sasan yirgeni. Yelke baldırga zelal. Apar tök. Olursa özümüyle Nemesin bileyin tök desem buna ay buna tövüp mesinler ötelim buna botku. Buna. Buna botku oldu. Buna. Katık olat deyit. Murakçılar. Cidde natural besin hacı sasıp. Bulursa gel. Nurlan gel gör. Buna. Olsa aldırım buna botku onu aramına. Na ona kanaldan geçe aşkan sel na başı. Başı amına da cadat. Na. Şunu kol men alı la özbe. Na teknika veriş gerek de buğa. Na sas vir vatat. Mina. Ötkende tünü saat 12'de hakim gelip bir saatte adamlar gele temizlesin adamlar gele tazalayt. Pirkazlı verdiler. Yemeyecekler. Yetiyesi saat 7'de geldi. Buna turat kalanlar usul boyunca. Yetiyesi gezi yeminle. Buna bir gün 4. gün getirdik. Şurada hazır olayım. Buna ekvet, ayıl, poni, musurlu kadarlar.